Salam. Bu videomuzda paralel düz xətlər, düz xətlərin paralelliyi əlamətləri dərsin keçəcəm, izah eləyəcəm. Bunun üçün əvvəlcə bəzi bucaqların adlarını bilməliyik. Deyək ki, iki müstəvi üzərində iki düz xətt verib paralel olmayan hər hansı düz xətt bunlar uzatsan düz xətlər hər hansısa kəsişəcəklər. A düz xəttdir be düz xəttdir. Bunları kəsən C düz xətti də var. Gördünüz ki, burada 1 2 3 4 5 6 7 8 dənə bucaq əmələ gəlir. Bunları adlandırsaq 1 2 3 4 5 6 7 və 8. Gördüyünüz bucaq 3 və bucaq 5 bucaq 3 və bucaq 5-ə. Həm də bucaq 4 və bucaq 6. Yəni bu bucaqla, bu bucaq, bu bucaqla, bu bucaq bunlar olacaq daxili, daxili çarpaz bucaqlar. Daxili çarpazdır. Yəni düz xətlərin daxilindədir, çarpaz tərəflərdədir, yəni əks tərəflərdədir. Bunlara deyəcək daxili çarpaz bucaqlar. Xarici xarici də olanda, məsələn, 1-lə 7, 2-ilə 8 olacaq xarici çarpaz bucaqlar. Sonra bucaq 3-lə, bucaq 6, bucaq 3 və bucaq 6 həm də bucaq 4-lə, bucaq 5 daxili bir tərəfli bucaqlar. Yəni daxilindədir, bir tərəfdədir, daxili bir tərəfli bucaqlar deyəcək. Sonra 1-n 8, 2-ilə 7 isə xarici birtərəfli bucaqlar olacaq. E, daxili birtərəfli, xarici birtərəfli və xarici çarpazı da dedik, daxili çarpazı dedik, xarici çarpazı dedik, daxili birtərəfli, xarici birtərəfli. Və salam. Yəni bunların adlarını bilməlisiniz. Təkrar video baxaraq adları yenə yazmaq istəmirəm. Bucaq 4-nə bucaq 5, bucaq 3-dən bucaq 6, da, məsələn, daxili birtərəfli bucaqlardır. Yəni bucaq 4-nə bucaq 5 cütü daxili birtərəfli bucaqlar sayılır. Yəni bir tərəfdədirsə bucaqlar onlara birtərəfli deyəcəyik. Daxildədirsə daxili birtərəfli, xarizədəsə xarici, xarici birtərəfli. Əks tərəfdədirsə çarpaz deyəcəyik. Daxildədsə daxili çarpaz, xarizədəsə xarici çarpaz deyəcəyik. Gəldik düz xətlərin paralellik əlamətlərinə. Düz xətlərin parallelliyi əlamətləri də belədir ki, iki dənə düz xəttin üçüncü düz xəttlə kəsişməsindən alınan bucaqlar ki var. Bunlardan biz təyin eləyə biləcəyik ki, bu düz xətlər A və B düz xətti paraleldir yoxsa yox. Deyək ki, yenə işarəlirəm 1 2 3 4 5 6 7 8. Əgər daxili birtərəfli bucaqların cəmi 180 dərəcə olarsa, deməli həmin A düz xətti ilə B düz xətti paraleldir. Yəni bucaq 4 və bucaq 5 daxili birtərəfli bucaqlardır. Bunların cəmi 180 dərəcə olarsa və yaxud da bucaq 3-nə bucaq 6 yenə daxili birtərəfli bucaqlardır. Bunların da cəmi 180 dərəcə olarsa. Sonra daxili çarpaz bucaqlar. Bucaq 3 bərabərdir bucaq 5. Bucaq 4 bərabərdir bucaq 6 olarsa Eyni şeylər xariciyələr üçün də. Yəni xarici bir tərəfli bucaqlar. Bucaq 1 + bucaq 8 = 180 dərəcə. Bucaq 2 + bucaq 7 = 180 dərəcə. Xarici çarpaz. Bucaq 2 = bucaq 8. Bucaq 1 = bucaq 7. Bu şərtlərin hər hansı biri ödənərsə, deməli A düz xəttdir. Paralel olar B düz xəttinə bu paralelliyi işarəsidir. Deməli, da, paralel düz xətlərdə, paralel düz xətlərin, iki paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili birtərəfli bucaqların cəmi 180 dərəcə olmalıdır. Eyni də bucaqçım bucaq altının. Xarici birtərəfli bucaqların cəmi də 180, yəni birtərəfli sözü gələn kimi yazdıq saxlamalısınız ki, 180 dərəcəyə bərabər edəcəsiniz cəmllərin çarpaz deyən kimi xarici çarpaz və ya da daxili çarpaz onlar bir-birinə olacaqlar bərabər olacaqlar. Misal üçün belə bir misal deyə bilər, buyurun. Belə bir misal verə bilər. Deyər ki, iki paralel düz xəttin kəsən lämələ gətirdiyi, iki paralel düz xəttin kəsən lämələ gətirdiyi daxili bir tərəfli bucaqlardan Biri digərindən 20 dərəcə böyükdür. Daxili birtərəfli bucaqların biri digərindən 20 dərəcə böyükdür. Həmin bucaqları tapın. Siz bilirsiniz ki, axı daxili birtərəfli bucaqların cəmi 180 dərəcədir. Toplayırsınız onları, bərabər edirsiniz 180-a. Buradan da 2 alfa = 160, alfa = 80 dərəcə. Deməli bucaqların biri 80 dərəcədir, biri 100 dərəcədir. Bu bir bucağı bilməklə bütün bucaqları burada tapmaq olur. 80 dərəcə, 100 dərəcə daxili çarpaz bucaqlar bərabər olduğu üçün bura 80-dir isə. Bura da 80-dir. Bura 100-dür isə, bura da 100-dür. Sonra ə, elə elə daxili bu, bu bucağın bu bucaq çarpaz olduğu üçün bura da 100 olacaq. Qonşusu da 80 olacaq. Deməli bura da 80-dir çünki xarici çarpaz bucaqlar bərabərdir. Bura 100-dür, bura da 100-dür. İndi burada şəkildə anlaşılmazlıq oldu. Çünki bura iti bucaq 100 olacaq ola bilməz. Amma ümumi də bu cür həll olunur. Bir də xüsusi şəkillər var. Tutaq ki, iki paralel düz xətt verib. A düz xəttdir və B düz xəttdir. Deyir ki, A paralleldir B-yə. Bunun kəsənləmə gətirdiyi bucaqlar. E, Üzr istəyirəm, burada kəsənə ehtiyac yoxdur. Şəkli təzədən çəkəcəm. İki düz xətt paraleldir və burada belə bir şəkil çəkirəm. Bura bir alfa Bura x yazıram, bura y yazıram. Belə olduqda əgər a b-yə paraleldirsə, a paraleldir b-dirsə, burdakı alfa bucağı bu bucaqların cəminə bərabərdir. x + y-ə. Bu bir şəkil. Sonra ikinci halda yenə həmin şəkildə, həmin şəkildə belə bir bucaqlar, bu bucaq alfa Bu bucaq beta, bu bucaqda gamma veribsə, bu üçünün cəmi alfa + beta + gamma bir yerdə olmalıdır 360 dərəcə. Bu şəkli də yadda saxlayın, dəftərinizə köçürdün. Sonda bir qayda daha. Əgər iki paralel düz xətt verib, A düz xəttdir, B düz xəttdir. A paraleldir B-yə. Zigzag şəklində bucaqlar verib. Belə bir bucaqlar işarə eləyirəm. Üzü bu tərəfə baxan bucaqlar ki var, alfa, beta, gamma olsun. Üzü sol tərəfə baxan bucaqlar x, y və z yazılır. Bu zaman belə bir şəkildə neçədən olur olsun fərqləmir, çoxlu sayda ziqzaq şəklində çək çəkə bilərsiz. Üzü bir tərəfə baxırsa alfa, beta və gamma-nın cəmi bərabər olmalıdır. X + y + z-in cəminə, yəni toplayıb bərabərləşdirirsiniz. Bu da sonuncu qayda idi. Bunlara aid məsələlər yazacağıq Yaqubovdan təbii ki biz almışdıq şəkil 24-ü yazmışdıq, 25-də qalmışdıq. Kitabı qoy-qoymuram. Şəkil 25-də 1-ci, daha doğrusu, çalışma 25-də 1-ci şəkli dəftərlərimizə çəkirik. Bu şəkildən bəhs eləyirsiniz kitabınız varsa biləcəksiniz. Əvvəlcə deyim ki, BC-ni BC, BC düz xəttin, yəni üçbucaq var burada ABC üçbucağı. Ordadakı BC AB-yə bərabərdir. Burada bərabər yanlı üçbucaq amələ gələcək. Onun da xassəsindən istifadə eləyəcək. Bucaq B-ni, Bet-anı verib 110 dərəcə, Alfa-nı ver, Alfa-nı tapın deyir, amma əvvəldə deyir ki, BC ilə AD bir-birinə paraleldir. Eyni şəkli dəftərimə, vərəqə çəkim, sonra kitabı kənara qoyaq. Bizə verilib BC AD-yə paraleldir. BC AD-yə paraleldir. Paraleldirsə biz bilməliyik, burda aşkar eləyirik, daxili çarpaz, daxili birtərəfli bucaqlar Əgər BC ilə AD paralel isə, beta bucağı ilə həmin bu bütün bucaq, bu bucaq ki var, beta bucağı ilə bu bucaq bura bir x yazıram. Beta ilə bu x üstəlik alfa daxili çarpaz bucaqlar olduqlarına görə bir-birinə bərabərdir. Ondan əlavə, əgər bura xdirsə, AB = BC bərabər isə, onda bərabər yanlı üçbucaqda oturacağa bitişik bucaqlar bərabərdir. Bura da x yazıram. Sonra Biz bilməliyik nəyi? Üçbucağın üçbucağın xarici bucağı, yəni beta, ona qonşu olmayan daxili bucağın cəminə bərabərdir. Yəni 2x əsdində betaya bərabərdir. Betanı bizə verib 110 dərəcə, yəni 2x = 110 dərəcə. Burdan x = 55 dərəcə tapırıq. Deməli bura 55 dərəcədir. 55 dərəcədirsə onda alfa + 55, yəni bu bütün bucaq beta bucağına bərabərdir. Çünki daxili çarpaz bucaqlardır. Yəni 110-a bərabərdir. Burdan alfada deməli 55 dərəcə olacaq alfanı tapdıq. İndi isə 26-cı mə məsələni yazacağıq. 13 şəkil 13-ü dəftərimə çəkib, burada verilənlərdən A bəndini mən yazacağam. B və C bəndini özünüz piçaşırsız və yaxud da C-ni yaza bilərəm. Hər halda biri fərqlən birini yazaq. Əvvəlcə şəkli dəftərimizə çəkək. Deməli bu şəkildə verib, bucaq ABC-nı 75 verib, PK ilə MN düz xətləri bir-birinə paraleldir. Alfa bərabərdir 2 beta-ya verib. Bizdən alfanı soruşur. Bu bucaqla alfa bucağı ilə əvvəlki videolarda qarşılıq bucaqlar keçmişik. Bu bucaq bir-birinə bərabərdir, çünki qarşılıq bucaqlardır. Bu beta bucağı ilə də bu bucaq bir-birinə bərabərdir. Sonda isə bundan əvvəlki qaydalarda göstərmişdim ki, bu bucaqdan bu bucaq, yəni alfa ilə beta-nın cəmi burdakı 75-ə bərabər olacaq. Sonra bizə alfa = 2 beta verib, biz alfa-nın yerinə 2 beta yazırıq. + beta = 75 dərəcə. Burdan 3 beta = 75 dərəcə, deməli beta = 25 dərəcə. Bizdən alfa soruşur. Alfa da 2 beta olduğu üçün 2 * 25 = 50 dərəcə olacaq. Alfa-nı tapdıq. Digər bəndləri özünüz yazmağa çalışın. Yaza bilməsəz mənə şərhlərdə yazın. Onları da izahatını verək. Amma hamısı bu qayda ilə vətənlər sistemi və yaxud da tənliklər qurmaqla həll eləmək olur. Məsələn, C variantını da bura yaza bilərik. C variantında artıq bizə deyir ki, həmin bu şəkildə C variantında Alfanın betaya nisbəti 3-ün 2-yə nisbətinə bərabərdir. Biz də alfanın yerinə 3k, betanın yerinə 2k yazacağıq. Həmin bu alfa + beta-da alfa + beta = 75 dərəcə veribsə, alfanın yerinə 3k, betanın yerinə 2k = 75 dərəcə. Burdan 5k = 75 dərəcə, k də bərabərdir 15 dərəcə. Alfa fona soruşduğuna görə alfa da 3k olduğuna görə 3i vururuq 15-ə alfa olar 45 dərəcə. B bəndini isə özünüz yazarsınız. Biz səhifə 14-dəki misalların hamısını bitirdik. Gələn dərs videoda uyğun tərəfləri paralel olan bucaqlar, uyğun tərəfləri perpendikular olan bucaqlardan izah eləyib, həndəsə hesablamaşları bitiririk və səhifə 15-ci məsələlərdə və 15-dəki məsələlərdə 1-1 yazacağıq növbəti videolarımızda. İzləyin.